Sevinç Sadıqova. AzərTV-yə müraciət edirəm. Bildirirəm ki, mən Daşkəsən rayonunda qeydiyyatdayım. Amma hal-hazırda özüm Gəncədə yaşayıram. Çünki Daşkəsəndə neçə yerə müraciət eləmişəm. İcranın qəbulunda olmuşam. Ma bir iş yeri verməyiblər. Kimin imkanı olana, pulu olana, adam olana İş yeri verirlər, mənim kimini kasıb kisuba vermirlər. İmkansızlara vermirlər. Mən üzümü tutub sizə xahiş edirəm. Ey mənim prezidentim. Birinci xanım Mehriban Əliyevə. Mən bir ana kimi sizə müraciət edirəm. Mən iki qız anasıyam. Alə bacım yoxdur. Sizdən xahiş edirəm. Ma bir iş yeri. Mənim karantin rejimində mən bir yana çıxa bilmirəm. Mən gündəliyə işləyən adam idim. Mənim iki kızım var. Mənim 10 qəpik bir dəqiqə pul gəlmir ki, bu 3 ayda mən nə ilə dolandırım bu balalarımı, nə ilə saxlayım. Mən bir yerdən bir qəpik gəlirim, yox, imkanım yox. Mənim 4 dənə qardaş bacım birinci qrup əlildir. Qurbanovalala, Qurbanova Latafət, Qurbanova Qənirə, Qurbanova Lətfə, Qurbanova İlqar. Mən onlara bir dəqiqə gedib çıxıb onlara deyə bilmirəm, onlara kömək eləyə bilmirəm. Onlar əl atırdı, onlara kömək eləyirdim, götürürdüm, qoyurdum. Onların pensiyasından gətirib 5 manat uşağımı dolandırırdım. Gedib işləyib gətirib uşağımı dolandırırdım. Maaş verilən kənddə pay torpağı olduğu üçün ma 190 manatı imtina eləyiblər. Mən o 190 manatdan nə görə imtina olmalıyam? Üzünü görmədiyim, yerini bilmədiyim, xeyrini görmədiyim torpağa görə ma o 190 manatda düşmüyüm. Çünki Elməddin Əhmədova daşınmaz əmlakda işləyən mənim adıma rüsum çıxardıb. Ona görə mən o 190 manatı ala bilmirəm. Dəfələrlə mən ona müraciət eləmişəm ki, mən o torpaqdan istifadə eləmirəm. Qaynanam gilin üstündədir. Mən ona baxmayaraq dəfələrlə şikayətimə məni hər təhqirlə oradan qovalayıb. Ağır sözlərlə oradan qovalayıb. Mən nə boyda, mən kimə müraciət eləməliyəm? Mən üzümü tuturum. Birinci prezidentimiz İlham Əliyevə xahiş edirəm. Azərbaycanlı imkanlı şəxsi qardaşlarıma, qeyrətli qardaşlarıma, qeyrətli bacılarıma, qeyrətli evlatlara deyirəm ki, ma bir iş yeri versinlər, mən də gedim işləyim, balalarımı saxlayayım. Mənim ancaq devlətdən umacağım, küsəcəyim odur ki, mən öz əlimin halal zəhmətinlə balalarımı saxlayayım. Üzümü tutub sizə xahiş edirəm, Mehriban xanım, İlham Əliyev, sizdən başqa üzümüzü tutub deyəcək, dərdimizi deyəcək adamımız yoxdur. Yaqın ki, siz də mənim səsimi eşidib, ama bizə bir ölçü götürərsəniz, mənim bu dərdimə şərik olarsanız, bir ana olaraq, bir Azərbaycanlı qadını olaraq sizdən xahiş edirəm. O qədər iş adam daş yesəndə, iş adamları təqqir eləyirlər, daha yüzümü tutub gedə də bilmirəm. Sizdən xahiş edirəm ki, bu işə bir ölçü götürəsəniz.